Azərbaycan ordusu ilə bağlı tirajlanan saxta məlumatlar silahlı qüvvələrin nüfuzuna xələl gətirir. Mətbuat Şurasında sosial şəbəkələrdə və elektron mediada ordu ilə bağlı qorunan məlumatların, habelə dezinformasiyaların yayılmasının qarşısının alınması ilə bağlı keçirilən tədbirdə bu fikir səsləndirilib. Mətbuat Şurasının sədri Əflatun Amaşov son zamanlar bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən heç bir rəsmi qurumla dəqiqləşdirilməmiş məlumatların yayılmasına görə narahatlığını ifadə edib. Qeyd olunub ki, indi Azərbaycana qarşı informasiya müharibəsi vətən müharibəsi dövründəkindən daha amansız formada aparılır. Bu baxımdan həm sosial şəbəkələrdə, həm də elektron mediada yayılan və saxta məlumatların, dezinformasiyaların yayılması yol verilməzdir. Məqsədimiz ondan ibarətdir ki, biz öz həmkarlarımıza yardım edək. Bu sayə səhvlər etməsinlər. Və mən onu da düşünürəm ki, əgər vicdanı yerindədirsə, əgər bu peşəkardırsa, ölkəsini sevirsə, Azərbaycan ordusunun fəaliyyətini dəqiq qiymətləndirirsə, heç kim Azərbaycan ordusuna şər böhtan ata bilməz və atmaz.